günler, vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ETV Xəbərin saat 18 olan buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədlidir. Əvvəlcə anonslara nəzər salaq. Daxili İşlər Nazirliyinin azad olunan ərazilərdəki işçilərinin maaşlarına əlavələr olundu. Prezident İlham Əliyev sərəncam imzaladı. Şəhid polislərin övladları polis gününü Hərbi Qənimətlər Parkında qeyd etdilər. İmmunitet sertifikatının müddətinin nə qədər uzadılacağı müəyyənləşdi. Məhkəmələrin cərmələnməsi təklif olundu. İndi isə daha ətraflı. Prezident İlham Əliyev Daxili İşlər Nazirliyinin zabitlərinə ali xüsusi rütbələrin verilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən 4 nəfərə polis general-mayoru ali xüsusi rütbəsi verilib. Dövlət başçısının digər sərəncamı ilə 1 nəfər 2-ci dərəcəli vətənə xidmətə görə ordeni ilə, 17 nəfər vətən uğrunda medalı ilə, 8 nəfər igidliyə görə medalı ilə təltif olunub. Prezident İlham Əliyev işğaldan azad olunmuş ərazilərdə Daxili İşlər Nazirliyinin daxili qoşunlarının həqiqi hərbi xidmət edən hərbi qulluqçularının aylıq vəzifə maaşlarına prezidentin əlavəsinin müəyyən edilməsi haqqında da sərəncam imzalayıb. Sərəncama əsasən işğaldan azad olunmuş ərazilərdə Daxili İşlər Nazirliyinin daxili qoşunlarının müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları istisna olmaqla həqiqi hərbi xidmət edən hərbi qulluqçularının aylıq vəzifə maaşlarına 2021-ci il iyulun 1-dən prezidentin əlavəsi müəyyən edilib. Prezidentin əlavəsi hərbi qulluqçuların aylıq vəzifə maaşlarının 50% həcmində 5 il müddətində Daxili İşlər Nazirliyi tərəfindən ödənilir. Beynəlxalq münasibətlərin təhlili mərkəzi Zəngəzur dəhlizinin regiondakı nəqliyyat kommunikasiya xətlərinə mümkün təsirləri adlı webinar keçirilib. Webinarda Zəngəzur dəhlizinin nəinki Qafqaz üçün Avropa ilə Asiyanı birləşdirdiyindən daha böyük əhəmiyyətə malik olduğu vurğulanıb. Dəhlizin nəqliyyat əlaqələrinin iqtisadi, siyasi münasibətlərin inkişafına təsir edəcəyi bildirilib. Torpaqlarımızın azadlığı və bütövlüyü uğrunda canından keçən vətən övladlarını hər zaman hörmətlə anırıq. Bugün ölkəmizdə polis günüdür. Şəhid polislərimizin övladları atalarının qəhrəmanlığını daha yaxından tanımaq üçün Hərbi Qənimətlər Parkına gediblər. Əməkdaşımız Hürü Əliyeva da həmin ərazidə olub, şəhid övladlarının təəssüratlarını öyrənib. İzləyək. Mən böyəndə polis alacağım. Atam necə polisliyindən papağı özündə başında necə tutduysa, mən də elə tutacağım. Atası ilə fəxr edən hər bir oğul ona bənzəmək, yolunu davam etdirmək istəyir. Elə balaca İbrahim də atasının başında gəzdirdiyi polis papağını hər zaman ucalarda da saxlayacağını deyir. 44 günlük vətən müharibəsində canından keçərək şəhidlik zirvəsinə ucalan şəhid polislərin övladları polis günündə Hərbi Qənimətlər Parkında idilər. 44 günlük vətən müharibəsində şəhidlərimizin, qazilərimizin müharibədə göstərdikləri qəhrəmanlıqları onlar öz gözləri ilə görürdülər. Balaca Tunca isə Hərbi Qənimətlər Parkına gələrək atasının darmadağın etdiyi düşmən texnikasını axtardığını deyir. Elə tapdı da. Atam Xocavənddə döyüşüb, erməniləri öldürüb, çoxunu qırıb, çoxunun təkərini partladıb, çoxunu da işlədilməz hala gətirib. O balaca ürəyinizdəki böyük arzuların Çin olması diləyi ilə Hürü Əliyeva, İlham Abbasov, ITV Xəbər. Allah bütün övladları saxlasın. Azərbaycan ordusunun şəhid olan hər hərbiçi, hərbi qulluqçusunun təltif olunduğu orden və medallar onların ailələrinə təqdim edilib. Tədbirdə təltif olunan şəhidlərin keçdiyi döyüş yoluna nəzər salınıb, onların qəhrəmanlıqlarından söz açılıb. Tovuz döyüşçüləri zamanı şəhid olan polkovnik İlqar Mirzəyevin təltif olunduğu Azərbaycanın milli qəhrəmanı, kapitan Ceyhun Həsənovun vətən müharibəsi qəhrəmanı, Barat Quliyevin vətən uğrunda medalı və kapitan Nəcəf Şikarovla baş leytenant Arif Abbaslının təltif olunduqları Qarabağ ordenləri onların ailəsinə təqdim olunub. Bugün həm sevincli, həm kədərliyəm. Bu adı daşımaq, bu fəxri adı daşımaq həqiqətən mənim üçün qürur vericidir, fəxrisi doğurur. Mənim atam bu adı layiq idi. Onun ruhu qarşısında mənim bir sözüm var ki, onun adını hər zaman uca tutacağım. Bir tərəfdən böyük qürur qururam ki, mənim balam o zirvəyə qalxdı, şəhidli zirvəsinə qalxdı.
Mən valideyn kimi indən belə də o zirviyə qalxmağa mən onun hörmətini gətirməliyəm. Bacarmalıyam ki, o zirvədə onun hörmətini gətirəm. Türkiye Prezidenti Recep Tayyip Erdoğan Sakarya'da tank fabrikinin kollektiviyle görüşüp çıxışı zamanı müdafiye sənayesinin inkişaf etdirilməsinin vacibliyindən danışan dövlət başçısı daim dost ve kardeş ülkelerin yanlarında olacaklarını xüsusilə vurğulayıb. Kendimiz, dostlarımız ve tüm insanlık için daha güvenli, daha huzurlu, daha adil bir dünya kurmanın mücadelesini yürütüyoruz. Bize ne dediler? Kimlerin dediğini biliyorsunuz zaten. Ne işiniz var Suriye'de? Ne işiniz var Libya'da? Ne işiniz var Karabağ'da? Ne işiniz var Doğu Akdeniz'de? Bunu diyenler ya dünyadan habersiz ya da düşmanın kılıcını çekmektedir. Evet, biz Libya'da da varız, Azerbaycan'da da varız, Suriye'de de varız, Doğu Akdeniz'de de varız. Olmaya da devam edeceğiz. Aşkarlanan hindi uşaqlarının qalıqları etiraz aksiyalarına səbəb olub. Belə ki, Winnipeg şəhərində nümayişçilər yerli əhalinin soyqırımına etiraz edərək, Kraliça Victoria və 2. Yelizavetanın abidələrini yıxıb. Etiraz zamanı soyqırımda qürur yoxdur, şüarı səsləndirilib. Nümayiş iştirakçıları həm də heyətində qalıqların tapıldığı təhsil müəssisələrinin yoxlanılmasını tələb edib. Qeyd edək ki, ötən gün Britaniya Kolumbiyasında keçmiş internat məktəbinin ərazisində daha 215 azyaşlının qalıqları tapılıb. Rumuniyada neft zavodunda güclü partlayış baş verib. Nəticədə 5 nəfər yaralanıb, 1 nəfər itkin düşüb. Təkrar partlayış riski də var. Sakinlərdən evlərində qalmaq və pəncərələri qapalı saxlamaq xahiş olunub. Partlayışın səbəbi hələlik məlum deyil. Müəssisədə işlər dayandırılıb. Rumuniyanın Daxili İşlər Naziri Lucian Bode hadisə yerindədir. Filippində isə Tal vulkanı 1 kilometr hündürlüyə nəhəng kül sütunu püskürüb. Sanki kül dumanı güclü partlayışdan sonra əmələ gəlib. Hökumət 14 min insanın təxliyəsi barədə göstəriş verib. İnsanlar tələsik evlərini tərk edirlər. Xəsarət alanlar barədə məlumat verilmir. Qeyd edək ki, Filippinin paytaxtı Manila'dan 10 kilometr aralıda yerləşən Tal vulkanı dünyada ən fəal vulkanlardan biri hesab olunur. Azərbaycanda daha 101 nəfər koronavirusa yoluxub. 63 nəfər müalicə olunaraq sağalıb, analiz nümunələri müsbət çıxmış 2 nəfər vəfat edib. Aktiv xəstə sayı isə 908 nəfərdir. Son sutkada koronavirus əleyhinə 73.621 vaksin vurulub. Ölkədə vurulan vaksinlərin ümumi sayı isə 3.670.729 nəfər təşkil edir. COVID-19 xəstəliyi keçirən və qeydiyyatda olan şəxslər sağaldıqdan 6 ay sonra COVID-19-a qarşı Azərbaycanda istifadə olunan hər hansı vaksinin bir dozasını aldıqda immunitet sertifikatının müddəti 6 ay uzadılacaq. Bu barədə Səhiyyə Nazirliyi, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyi birgə məlumat yayıb. Peyvəndlənmiş vətəndaşlar. İkinci dozan aldıqları tarixdən 6 ay keçdikdən sonra müvafiq tibbi göstərişlərə uyğun olaraq COVID-19-a qarşı Azərbaycan Respublikasında istifadə olunan hər hansı bir vaksinin bir dozasını aldıqda vaksin sertifikatının müddəti 6 ay uzadılacaq. Sözü gedən şəxslər randevu itoes.gov.az saytına daxil olaraq COVID-19 vaksin randevu elektron xidmətindən istifadə etməklə koronavirus xəstəliyi əleyhinə vaksinasiya üçün onlayn qaydada növbə götürməlidirlər. Yeri gəlmişkən, şənlik mərasimlərinin keçirilməsi məqsədi ilə məkan sahibləri tərəfindən icazəyə Govaz portalında 4841 əməkdaş və 956 tədbir qeydiyyatdan keçirilib. Qeydiyyatdan keçirilən tədbirlərin 336-sı Bakı şəhərinin, digərləri isə bölgələrin payına düşür. Tədbirlər 55 rayon üzrə 259 şadlıq sarayını əhatə edir. Xatırladaq ki, şənlik mərasimlərinin keçirilməsi ilə əlaqədar olaraq icazəyə Govaz portalı 26 iyun tarixindən etibarən aktivləşdirilib. Şənlik mərasiminin
mərasiminin keçirilməsi tarixinə ən azı 5 gün qalmış mərasimin keçirilmə tarixi, başlama və bitmə vaxtı qonaq sayı haqqında məlumatlar portala əlavə olunmalıdır. Məhkəmə işə düzgün və tezliklə baxılmasına və onun həll edilməsinə aşkar surətdə maneçilik törədən, o cümlədən dəfələrlə açıq-aşkar əsassız vəsatət və şikayətlər verərək işdə iştirak edən şəxsləri, onların nümayəndələri və ya vəkillərini cərimələyəcək. Milli Məclisin plenar iclasında deputat Siyavuş Novruzov Mülkin Prosessual Məcəlləyə təklif edilən dəyişikliyin müzakirəsi zamanı məhkəmələrin də cərimələnməsini təklif edib. 21-ci əsrdə bir milləti müstəqil yaşamaq. Digər bir tərəfdən, düzgün qərarların çıxarılmaması ilə əlaqədə. Əgər düzgün qərar çıxartmırsa və vətəndaş bundan ziyana düşürsə və yaxud da başqa instansiya məhkəməsi onun çıxardığı qərarı ləğv eləyirsə və əsaslandırır ki, məhkəmə düzgün qərar çıxarmayıbsa, onda məhkəmə niyə cərimə olunmur? Məhkəmə maraqlıdır ki, cərimələrin sayı çox olsun. Cərmələrin sayı nə qədər çox olacaqsa, o yönələcək oradakı əməkdaşların sosial müdafiə. Sosial Xidmətlər Agentliyi sağlamlıq imkanları məhdud uşaqlar üçün sosial xidmət müəssisələrində yaradılmış şəraitlə həmin uşaqlara göstərilən xidmətlərlə media nümayəndələrinin tanışlığı üçün media tur təşkil edib. Ayfər Nizaməddinqızının süjetini izləyək. İçəri girər-girməz uşaqların əllərini çırmalayıb, məhz bizim gəlişimiz münasibəti ilə kartoflu kökü hazırlamaları hamımızın üzündə xoş təbəssüm yaratdı. Sağlamlıq imkanları məhdud uşaqlar üçün agentliyin Şağan qəsəbəsində bir saylı, Saray qəsəbəsində isə iki saylı sosial xidmət müəssisələri fəaliyyət göstərir. Bu müəssisələrdə 5-18 yaşlarında 278 uşaq daimi dövlət himayəsində yaşayır, onlara reabilitasiya yönümlü sosial xidmətlər göstərilir. Müəssisədə təhsilə cəlb olunmayan uşaqlar yaşayırlar. Bugün bu ilin 6 ay ərzində biz 183 nəfər uşağa xidmət göstərmişik. Müəssisəyə qəbul 5 yaşdan 18 yaşa qədərdir. Bu dərnəklərdə uşaqlar müxtəlif əl işləri hazırlayır, musiqi alətlərində ifa, rəqs, mahnı oxuma, ha belə idman zallarında yüngül atletika, tenis və futbolla məşğul olurlar. Burada bizim uşaqlarımız gördüyünüz kimi muncuqlardan, cürbəcür muncuqlardan boyunbaqlar düzəldirlər və onlar bugün o boyunbaqlardan birini mənə hədiyyə etdilər və mən bunu sevə-sevə taxacam. Müəssisədə həmçin uşaqların valideynləri ilə rahat görüşməsi üçün ayrıca otaqlar var. Qəbul eləmək üçün uşaqları mütləq şəkildə valideynləri və ya qəyyumları tərəfindən Sosial Xidmətlər Agentliyinin filiallarına və eyni zamanda dost mərkəzlərinə müraciət eləmək olar. Agentliyin psixoloqları, psixiatrları, pedagoqları, sosial işçiləri tərəfindən ailənin qiymətləndirilməsi aparılır və bu qiymətləndirmə zamanı mütləq şəkildə diqqət yetirdiyimiz məqamlardan biri odur ki, həmin müraciət olunan yerləşdirilmək istəyən uşağın məhz təhsilə yararsız olması olsun. Onu da qeyd edək ki, ötən il bu müəssisələrdən 22 nəfər, bu ilin 6 ay ərzində isə 8 uşaq öz ailələrdən geri qayıdıb. Bax belə, bugünkü gündə uşaqlar sevinirsə, uşaqlar xoşbəxtdirsə, biz də xoşbəxtik. Ayfər Nizaməddin qızı, Zaurağ Amir, İTV Xəbər. İsti yay günlərində içməli sudan qanunsuz istifadənin, israfçılığın və su itkilərinin qarşısının alınması məqsədi ilə Abşeron rayonunda nəzarət yoxlama tədbirləri keçirilib. İçməli sudan, uçotsud və sayğacdan kənar istifadə hallarının qarşısı alınıb. Yaxınlıqda yerləşən kafenin su təcizatı ilk baxışda normal görünür. Texniki şərti və sayğacı var. Lakin obyekt sahibi magistral su kəmərinə öz başına qoşulma edib. Abonentin sayğacı olduğu halda abonent su xəttini kəsib sayğacdan kənar birləşməklə sudan istifadə edir. Dəymiş ziyan haqqı tərtib olunmuşdur, lakin buna baxmayaraq abonent yenə də qeyri-qanuni sudan istifadə hallarına yol verir. Digər bir obyektin sahibi isə magistral kəmərdən gizli su xətti çəkməklə yanaşı, istifadə edilən suyun həcmini ölçmək üçün quraşdırılan sayğacı öz başına ləğv edib. Bundan başqa, şollar Bakı su kəmərinin aşağı Güzdək qəsəbəsindən keçən hissəsində magistral xəttdən qanunsuz qoşulma ilə götürülən içməli sudan əkin sahələrinin suvarılmasında istifadə edilib. Həmin əraziyə baxış keçirdi, həmin ərazi 1 hektardan ibarət yolun o tay istiqamətində
şumlanmış ərazidir, əkin əkilib və sudan qeyri-qanuni istifadə edilir. Masazır qəsəbəsi əlaqə Vahid küçəsində yerləşən avtoyuma məntəqəsinin sahibi isə yaxınlıqdakı yaşayış evinin xəttinə qeyri-qanuni qoşulma edib. Araşdırmalar zamanı məlum olub ki, sahibkar texniki şərt almadan və sayğac quraşdırmadan içməli sudan istifadə edib. Nəzarət tədbirləri zamanı Masazır, Saray, Qobu qəsəbələrinin yeni yaşayış massivlərində bəzi sakinlərin sudan uçotsuz istifadə etdiyi məlum olub. Aşkarlanan hər bir fakt üzrə zəruri tədbir görülüb. Öz başına çəkilən xətlər və qoşulmalar ləğv edilib. Qansuz istifadəyə görə dəyən ziyan hesablanıb. Və sonda, 23 yaşlı Rüstəm İmanzadə artıq 6 ildir ki, sevdiyi idman sahəsindən uzaqlaşmalı olub. İdmanın ağır atletika növü ilə məşğul olan Avropa çempionu ağır travma alır və bununla da Rüstəmin həyatı dəyişir. Və hazırda onun yenidən normal həyata qayıtması üçün müəyyən bir vəsait lazımdır ki, gəlin bu vəsaitin tapılmasında, idmançımızın yenidən sevdiyi sahəyə qayıtmasında yardımcı olaq və ümid edək ki, onun dərdinə çarə tapacağıq və o yenidən uğurları ilə Azərbaycan bayrağını zirvələrdə dalğalandıracaq. Tək uşağım ailədə, babam rus dil müəllimidir, mamam evdar qadındır. Onlar Lənkanda yaşayırlar, mən Bakıda tək yaşayıram. Bu seçimi də özüm eləmişəm. Tək yaşamaq daha tək yaşayıb hər şeyin öhdəsindən gəlmək mənə daha rahat gəlir. Daha belə güclü olmağı öyrənirəm. Rüstəm İdman Akademiyasının məzunudur. Uşaqlıqdan ağır atletika idman növü ilə məşğul olan müsahibim tezliklə 23 yaşını tamamlayacaq. Amma təxminən 6 il əvvəl sevdiyi sahədən uzaqlaşmalı olub. Əvvəlcə ondan başlayaq ki, Rüstəm ilk uğurunu Lənkəranda keçirilən çempionatda qazanır. Birinci yerin qalibi olmaq onu növbəti qələbələrə ruhlandırır. Dünya çempionatında qolundan zədə alsa da, bu onun idmana olan sevgisini söndürə bilmir. Sağalır və yenidən idmana qayıdır. 2 ay sonra mən idmana başladım. Mənə də yenidən yığma komandaya cəlb elədilər və üstündən 4 ay keçdim, Avropa çempionu oldum. 3 qızıl medal, 3 Avropa rekordu, bir də Avropanın ən güclü idmançı seçildim. İdmançı bundan sonra Rio de Janeiro-ya lisensiya qazanmaq üçün dünya çempionatına qoşulur. 16 yaşlı Rüstəm yarışın ən kiçik iştirakçısı olsa da, 44 idmançı arasında 12-ci yerə çıxır. Ard-arda qazanılan bu qədər uğurdan sonra, gənclər arasında keçirilən Avropa çempionatında Rüstəmin şansı heç də üzünə gülmür. Birdən qaldırmada 3-cü yerə çıxdım, Avropa üçüncüsü oldum. Təkanla qaldırmada 2-ci yarışmada 148 kilo ştanga qolum çıxaraq belimə düşdü, hansı yox zədəli qolum. Sonra ağır bir travma aldım. Bu travma Rüstəmi təkcə idmandan uzaqlaşdırmır, həm də həyatının axarını dəyişir. Təkcə ölümə çarə yoxdur, deyərlər. Keçmiş idmançı əməliyyat və müalicələr sayəsində yenidən normal həyatına qayıda bilər. Amma buna lazım olan vəsaiti tapmaqda çətinlik çəkir. Ümid edir ki, tezliklə ona bu mövzuda yardım olunacaq. Xəyali Əziz, İlham Abbasov, İTV Xəbər. Belə hörmətli tamaşaçılar, bugünlük mənim sizə çatdıracağım xəbərlər bunlar idi. Yenidən görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.